42 il əvvəl tikilib istifadəyə verilən Bərdə şəhər futbol stadionu indi tarixinin ən ağır günlərini yaşayır. 5000 nəfər tamaşaçı tutumuna malik olan şəhər futbol stadionu günü-gündən dağılaraq məhv olur. Stadionda tamaşaçıların oturması yerinə baxdıqda isə stadionun nə vəziyyətdə olduğunu açıq-aydın görmək mümkündür ki, stadionun ot örtüyü də bərbat vəziyyətdədir. İndi mən operatordan xahiş edəcəm ki, stadionun hazırki vəziyyətini sizə göstərsin ki, hazırda da stadionda rayonun gənclər komandasından ibarət futbol yarışı keçirilir. Doğrudan da şəhər sakinləri bu stadionun tezliklə bərpa olunmasını istəyirlər. Çünki Bərdə tarixən bir futbol mərkəzi olubdur. Bərdənin tarixi futbol komandaları olub ki, bu stadionda Bərdənin futbol komandalarından olan Pambıqçı, Qarabağ, ABM Bərdə bu stadionda yarışlar keçirib. Qeyd edim ki, ABM Bərdə komandası 2010-cu ildə dağıldıqdan sonra futbol stadionu tamamilə yararsız vəziyyətə düşdü, baxımsız qaldı. İndi Bərdəlilər tezliklə stadionun yenidən bərpa olunmasını istəyir. Bərdə komandası var yoxsa?